Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində əsas yoldan 200 metr aralıqda ikinci dərəcəli avtobus yoluna 50 metr yaxınlıqda belə iki mərtəbəli bir sot 700-də orta monolitli həyət evimiz satışa çıxıb. Həyətin daxiləsi tanış edirəm. Kifayət qədər böyük həyəti qalır. Mənzil 180 kvadratdır. Bir daha xatırladım, orta monolit. 4 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. İndi isə mənzilin daxiləsi tanış edirəm. Bura mənzilin birinci mərtəbəsinin dəhlizidir. Girişdə sol tərəfdə sanitar qovşaq yerləşir. Xatırladım ki, sanitar qovşaq hər iki mərtəbədə mövcuddur. Pilləkənlərin mühəccərləri qoyulub təhvil veriləcək. Ambar kimi nəzərdə tutulub. Bura mətbəxtdir. Yer qranitdə istifolla təchiz olunmuşdur. Mətbəxin baxışı həyətədir. Bura zaldır. Zalın da baxışı həyətin önündədir. Gördüyünüz kimi. Birinci mərtəbədə yer laminatdır. Biz ikinci mərtəbənin dəhlizindəyik. Dəhlizdən heyvana çıxış var. Həyətin üç görünüşü. Bura ikinci mərtəbənin sanitar qovşağı. Yataq otağı. Kiçik yataq otağında baxışı həyətədir. İkinci yataq otağı. Böyük yataq otağı. Böyük yataq otağında baxışı həyətədir. Görürüz kimi. Bir daha xatırlatma edirəm ki, ikinci dərəcəli avtobus yoluna 50 metr məsafədə yerləşir. 1.7 sotda 180 kvadrat
2 mərtəbəli orta monolit, qaz, su, işıq daimidir, kupçası var. Bu mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.